Həftə sonu mən işlə bağlı qəbələyə gedəcəm. Heç bilmirəm necə deyim. Dənəndə, nə deyəcəksən? Ramillə bir yerdə gedirik qəbələyə. Deməli, belə başa düşdüm ki, bu gecə hələ çox uzun olacaq, ha? Əclav, evdə ol. Mən uşaq deyiləm, bilirəm hər şeyim. Niyə gedirsiniz ki? Biz görüşürük də Ramillə. Nigar. Bu ailəni mən dağıtmıram, Xalidə xala. Sənin oğlun dağıdır. Anar məndən heç nə ala bilməyəcək.